atadan, anadan tərbiyə almaq övlad üçün hörmətdir mi? Hörmətdir. Oğul qız böyüdüb toyunu görmək ata üçün, ana üçün ləzzətdir mi? Ləzzətdir. Çəmən çölə, çöllər qaza yaraşır. Ördək gölə, göllər qaza yaraşır. Uzun saç gəlinə qıza yaraşır. Papaq mərd üçün qeyrətdir mi? Qeyrətdir. Səhərin aşkarı deyil sarımsaq. Səhər ləzzət verər bal ilə qaymaq. Sizi kimi gözəl insanlar üçün əziz qonaqlar salıb oxumaq. Aşıq Niyaməddin üçün ləzzətdir mi? Çox ləzzətdir. Ləzzətli gününüz olsun. Bəyimiz, gəlinimiz xoşbəxt olsun. Gözəl aşığımızı dinləyək. Buyursunlar. Təntiməyin, tələsməyin, çaşməyin. Təntiməyin, tələsməyin, çaşməyin. Yerli yersiz həddinizi aşmayın. Qazan gəlib qaynamamış coşmayın. Sirdaşımız səbir dözüm olacaq. Əzəl axır dünya bizim olacaq. Vaxt Təbrizin dünya ərçin dünyası. Yol tanrının haqqı dərçin dünyası. Bugün sabah dünya türkün dünyası. Üç gün, beş gün gecim tezim olacaq. Əzəl axır dünya bizim olacaq. Şəhid verin, qurban verin, can verin. Cansızlara şah damardan qan verin. Gəmi kimi sahillərə yan verin, müjdəçilər düzüm-düzüm olacaq. Əzəl axır dünya bizim olacaq. Düşman məni düz anlamaz çaşanlar. Dediyimi qaya duyar daşanlar. Qaydacaq Çin səddini aşanlar. Tarixlərdə təzə sözüm olacaq. Əzəl axır dünya bizim olacaq. Keçdilərdə ocağımız səngidi. Yoxçularda nəfəsimiz təngidi. Tarix biraz haq sözündə ləngidi. Həqiqətlər sözüm olacaq. Əzəl axır dünya bizim olacaq. Yeni nizam, yeni dünya qurandır. İlk andımız, son andımız Turandı. Xəbər verən Peyğəmbərdir, Qurandı. Nə yolculsa xeyrə yozum olacaq. Əzəl axır dünya bizim olacaq. Qovuşacaq bölünənlər, bölgələr. Nurlanacaq qaranlıqlar, kölgələr. Diriləcək Oğuz xanlar, bilgələr. Türkə səcdə, türkə təzim olacaq. Əzəl axır dünya bizim olacaq. Bugün sabah Qarabağ bizim olacaq. Eşq olsun Azərbaycana. Azərbaycan şərəfinə sizlərdən bir alqış gəlsin dostlar.
yaratdın qardaşım. Alqışlar gəlsin, eşq olsun. Sənətkarımıza eşq olsun. Thank you.